Salam, hər vaxtınız xeyir olsun. Bugünkü mövzumuz material üstünlüyünü necə qələbəyə çevirmək lazımdır mövzusudur. Material üstünlüyü deyərkən hər hansı fiqur və yaxud da piyada üstünlüyündən bəhs edilir. Biz buna aid bir neçə nümunəyə baxacağıq, həm oyun sonuna, həm də oyunun ortasına aid material üstünlüyünə baxacağıq. Oyunun ortası bildiğimiz kimi mittelspiel, oyunun sonu ise Endspiel adlanır. Hal-hazırda Endspiel'e ait bir neçə nümunaya baxaq. Top B5. Top B5 çok güclü gedişdir ve yegane gedişdir. Eğer top B5 değil, top G1 gelirse, o zaman oyun heçsə başa çatar. Şah F5, şah B7, şah F4, şah C6. C3, şah D5, şah F3, şah D4, şah F2, top A1, J2. Burada şahla hərəkət etsə və ya şahla hərəkət etsə də yenə vəzirə çıxırıq. Məcburuq top dəyişir, heçsə olur və ya da top A2, şah F1, top A1, heçsə alınır. Yəni top J1 səhv gedişdir. İndi isə geri qayıdaq. Şahla gəlsək də yenə eyni qaydada heçsə olur. Şah B7 də səhv gedişdi. Oyun heçsə başa çatdı. İndi isə geri gedək. Burada düzgün gediş top B5-dir. Top B5-in gəlmə məqsədi ondan ibarətdir ki, C5, H5 xanaları kəsir. Buradan şah hərəkət edə bilmir. Top B5 gedişinə qaralar şahı F5, C5, H5 xanalarına gələ bilmir. Şahla əgər şah F6 gedişini edərsə, biz bu zaman şah B7, yenə də şahla hərəkət edərsə, biz şahı C6'dan da gələ bilərik. Amma məncə ən yaxşı şah B6, sonra şah A5, B4 belə gəlib oyunu asanlıqla udmaq olar. Çünki şahı topun qarşısına gəlməkdənsə, digər yol daha rahatdır və daha asanlıqla qələbə qazanılır. Və son yol olaraq top B5 gedişindən J3 gedişinə baxaq. J3 gələrkən gördüyümüz kimi piyada şahdan aralanır. Top B3 piyadaya hücum edirik. J2 gedişinə isə top J3, şah F6, top J2. Və burada gördüyümüz kimi piyada itirildi və asanlıqla bu oyunda ağlar qələbə qazanır. İndi isə növbəti nümunəyə keçək. Bu nümunədə qaralar hal-hazırda F4 gedişini istəyir, piyadaları dəyişdirmək. Əgər piyadalar dəyişdirilərsə, təbii ki, oyun heçsə başa çatacaqdır. Ona görə ağlar çalışıb elə etməlidir ki, piyada dəyişilməsin. Ağların şah F2 gedişi də çox səhv gedişdir, çünki dediyim kimi F4 istəyir qaralar və bu zaman oyun heçsə başa çatır. Burada düzgün gediş fil B7'dir. Fil B7'nin əvəzinə fil D3 gedişini də etmək olar. Bu zamanda qələbə qazanılır. Fil B7 isə daha rahatdır. Fil B7, F4, E4, şah E6, şah F2, şah F2 gəlirik. F4 piyadasını udmaq istəyirik və əgər onu da qazanarsaq, asanlıqla qələbə qazanılır. Şah F6, şah F3, şah E5 və burada təbii ki, uduş yolları bir neçədir. Fili D5-ə də gələ bilərik, şahı J4-ə də gələ bilərik. Fərq etməz. Hər ikisində qələbə qazanılır. Növbəti və sonuncu endişbilə aid nümunəyə baxırıq. Burada at E4 şah veririk. İlk öncə demək istərdim ki, hal-hazırda qaralar B1 vəzirə keçmək istəyir. Biz onun qarşısını almalıyıq. Ona görə ilk öncə at E4 şah verməyə məcburuq. Çünki digər gedişlərdə B1 vəzir var. At E4-də şah E7, at C3. At C3 gedişinə qaralar A4 oynamaq istəyir. Çünki bu piyadan vəzirə keçə bilmir. B2 piyadasını vəzirə keçə bilmir. Ona görə A piyadasının köməyinə A3, sonra A2 gəlmək istəyir. Təbii ki, biz A4 piyadasına qarşısını almaq üçün atı B1-ə gəlirik. Artıq A3 gedişi yoxdur, çünki at A3 vururuq.
At B1 şah F6 gəlməyə məcburdur. Əgər şah D6 gələrsə, o zaman biz, yəni şah D6 gəlib şahı kömək gətirsə, o zaman biz F6 gedişini edirik. Şah vəzir cinahına oyunu davam etdirə bilmir, çünki F7 gedişi vardır. Şah E6-ya isə şah G5 yenə eyni qaydada ağlar qəlbə qazanır. Oyunda şah F6 olmuşdu, şah E4, şah F7, şah E5, şah E7, F6, şah F7, şah F5, şah F8, şah E6, şah E8, F7, şah F8. Burada oyunda son həll edici gedişdir. Təbii ki, burada şah F6 gəlmək səhv gedişdir. Şah F6 gəlmək ona görə səhvdir ki, A3 gedişi var. At A3-ə B1 vəzir, at B1-dən sonra pat olur. Düzgün gediş isə burada təbii ki, at A3 gəlirik və asanlıqla ağlar qələbə qazanır. Şah G7 gəlirsə biz şah E7 gəlirik. Sonra F8 vəzirə çıxacağıq. Əgər şah G7 yox, B1 vəzirə gəlirsə biz at B1 vururuq. A3, at A3, şah G7 gəlməyə məcburdur. Şah E7 yenə növbəti gediş F8 vəzirə çıxırıq. Və asanlıqla ağlar qələbə qazanır. İndi isə daha bir nümunəyə baxaq. Bu nümunə təbii ki, görürük ki, burada ağlar fiqur artıqdır. Bir fil 2 piyadaya qarşıdır. Hal-hazırda D5 piyadası itirilir. Ağların təbii ki, oyunu udmaq üçün bir neçə qələbəyə aparan yol bir neçədir. Burada qələbəyə aparan yol vəzir D5 yolu var. Fil D5 yolu var və top F7 var. Qeyd etmək istəyərdim ki, əgər sizin açıq-aşkar böyük üstünlüyünüz varsa, o zaman riskli gedişlər etməyə ehtiyac yoxdur. Təbii ki, burada fil D5 qəlbə qazanır. Fil D5 gedişinə, vəzir H3 gedişinə hesablamaq lazımdır. Vəzir H3 gedişi çünki aralar vəzir H2 mat istəyir. Fil F7 gedişi var, lakin burada şah H8 və yaxud da şah F8 gedişlərində isə vəzir D8 gedişi var. Şah H8 gəldiyi zaman vəzir D8, şah H7-yə isə vəzir J8 mat. Fil D5 gedişi də yəni edilən gedişlər sırasındadır. Bundan başqa vəzir D5 gedişi var. Vəzir D5 gedişinə vəzir E7 gəlirsə, biz o zaman vəzir D6 gəlirik. Vəzirlər dəyişə bilər və yaxud da vəzir J5 gedişini edə bilər. Vəzir J5 gəlirsə, tez bir zamanda mat olur. Vəzir B8 şah veririk. Şah H7, fil E4, J6 və top F7 mat. Burada vəzir D6-ya vəzir D6 vurarsa, E7 vururuq. Hal-hazırda bir fil bir piyadaya qarşıdır. Və burada daha rahat vəzirlər dəyişdikdən sonra daha asanlıqla ağlar qalib gəlir. Fil B7, top D6, şah G2, J6, top F2 gəlirik, A2 piyadasını qoruyuruq, şah G7, top C2. Növbəti gedişlərdə təbii ki, biz A piyadasını 6-ya kimi gətirəcəyik, daha sonra A7 piyadasını götürə bilərik. Və yaxud da topu C7-yə gəlib, topu C7-yə gələ bilərik, sonra lazım gələrsə fili D5 xanasına oynaya bilərik. Burada ağlar rahatlıqla qələbə qazanır. İndi isə sonuncu nümunəyə baxaq. Burada qaralar vəzir H1 xanasına mat etmək istəyir. Eyni zamanda burada əgər ağlar düzgün gedişləri etməsə, qaraların mat etmək və yaxud da heç şansları yarana bilər. Burada ağlar vəzir D4 şah elan edir, şah G8 və qeyd etmək istərdim ki, hal-hazırda gördüyümüz kimi ağlar keyfiyyət üstündür və vəzirləri dəyişmək ona sərf edir. Vəzirləri dəyişdikdən sonra isə asanlıqla qələbə qazanmaq olur. Ona görə burada hal-hazırda vəzir D5 gedişini edirik. Vəzir D5 gedişinə şah G7 gəlirsə və yaxud da şah F8 gəlirsə fərq etməz. O zaman biz özümüz vəzirləri vururuq. Sonra B4 gəlirik. Göründüyü kimi bizim keyfiyyət üstünlüyümüz var. Vəzir cinahında
piyada üstünlüyümüzdə açıq-aşkar görünür və bu piyadalar asanlıqla vəzirə çevriləcək. Ona görə vəzir D5-ə vəzir D5 oynamağa məcburdur ki, heç olmasa bir piyadanı alsın qaralar, C vurur D, fil D5. Fil D5 gedişindən sonra isə ağlar burada çox gözəl bir plan seçirlər və asanlıqla qələbə qazanırlar. B4, şah F7, 8, şah F7 də gəlsə yenə eyni şeydir. B5, şah E7, B6, şah D6. Şah D6 gedişinə isə ağlar daha gözəl bir gediş edirlər, top D1 gedişinin. Top D1 gedişinin məqsədi B7 oynamaqdır. Top D1, şah C6, top vurur D5. Top D5-də məqsəd şah B6 vurarsa top üstün qalırıq. Əgər şah B6 vurmazsa, şah D5 vurarsa, o zaman biz B7 gəlirik. Növbəti gedişdə isə B8 vəzirə keçirik. İndi isə bir neçə tapşırıq göstərmək istəyirəm. Bu tapşırıqların cavabını isə növbəti videoda cavablarını deyəcəyəm. Tapşırıq 1, ikinci tapşırıq. Az öncəkində gediş ağların idi. Hal-hazırda isə burada gediş qaralarındır. İkinci məsələdə, üçüncü məsələdə də burada gediş ağlarındır. Burada da gediş ağlarındır. Və sonuncu, beşinci məsələdə də gediş ağlarındır. Bu qədər. İzlədiyinizə görə təşəkkür edirəm.